Atilla'nın da sizlere bir mektubu var, hansı ki atası hakkında danışacak. Buyursun, özünden dinleyin. Babam bizim ezberden bildiği ve her yerde eşittiğimiz bir ifade var. Şehitler ölmez, vətən bölünmez. Atam vətən müharibəsinin ilk gününden bu dünyadan şehitler diyarına köçüb. O diyara ki, orada ancaq cesaret, vətən sevgisi, milli ruh, qeyrət keçərlidir. O diyara bu keyfiyyətləri olanlar köçür. Ölüm şəhid olublar. Necə edilərsə o cür nə qalırlar, nə qocalırlar, nə gəncləşirlər. Şəhid olarkən atamın 40 yaşı var idi. Hərbi sanitar idi. Yaralı əskərlərimizin yaralarına dərman olurdu. Belə şəhid olarkən də yaraları döyüş meydanına çıxararkən olmuşdu. Herkes tez ya geç bu dünyadan köçür. Yalnız bir fərqlər necə? Mənim atam qahraman kimi köçdü. Hamımıza fərq olması bir ad qoydu. Mənim adım Atilla'dır. Atilla məşhur Türk canavarıdır. Elə mənim adımdan da atamın nə dərəcədə millətini, tarihini sevə bilə olduğu hiss olunur. Tanrı bütün şəhidlərimizə rəhmət eləsin, qəbirləri nurla dolsun. Tanrı bizə, millətimizə layiq etsin.